Bu hələ konfrans hazırlıqlarında da bu Rusiya tərəfi bu məsələni dəfələrlə qaldırmışdı ki, konfransa da artıq çox az bir vaxt qaldı, 15-16 iyun tarixlərində keçiriləcək. Və belə bir şey var. Burada Rusiya-Ukrayna müharibəsini nəzarətə götürmək planlarını Rusiya açıqca tənqid eləmişdi və arxasından Rusiyaya dəstək olan strateji partnyorları da Çin kimi, Hindistan kimi ölkələr də Rusiyanın bu, əgər belə bir Avropada təhlükəsizlik seminarı və zirvəsi keçiriləcəyi təqdirdə Rusiyanın dəvət olunmamasını çox anlamlandıra bilmədiklərini ifadə edib və qınamışdılar. Təbii ki, bu gün Ukraynalı ekspertlər özləri də bütün dünyada bu sahədə fəaliyyət göstərən strateji düşüncə institutları da İsveçrədə 15-16 iyun tarixlərində keçiriləcək olan bu zirvədə hər hansı bir nəticənin əldə olacaqlarına ümidli deyillər. Çünki müharibənin iki tərəfindən sadəcə biri dəvət olunur. İkinci tərəf və xüsusilə də ona şərtlər irəli sürüləcəyi təqdirdə ikinci tərəfin iştirakı məhdudlaşdırılır və digər tərəfdən də Ukrayna tərəfi Rusiyanı və Çini bu zirvəni sabotaj etməklə günahlandırır. Yəni bir neçə ölkələrin artıq bu şeydə zirvədə iştirak etməyindən imtina etməsinin səbəbkarı kimi Rusiya və Çin tərəfindən aparılan sabotaj fəaliyyəti və onlar üzərində olan təzyiqlərini əsas gətirirlər. Və bu təbii ki bir mənalı qarşılana bilməz. Bunun cəbhənin hər iki tərəfindən baxdığımızda anlaşılabilən olduğu düşünülür. Və açığı nə dünya siyasi ictimaiyyəti, nə strateji düşüncə institutundan heç biri bu zirvədən hər hansı bir müsbət nəticə gözləmirlər ki, Rusiya-Ukrayna müharibəsinin özü də əslində qısa bir müddətə hesablanmış bir müharibə deyil. Bu Ukrayna tərəfinin də məhdud ordu, məhdud silah imkanlarının olması və onlardan istifadənin məhdudlaşdırılması da əslində müharibənin uzun bir perspektivə yayılmasının planlandığını göstərir. Ona görə bu zirvədən hər hansı bir müsbət nəticə heç Ukraynalı ekspertlərin özləri də gözləmirlər.